Salam, mən Səbinə Məmmədova. Bugün isə 21-ci əsr bacarıqlarından biri olan yumşaq bacarıqlar haqqında məlumat verəcəm. Modul bir neçə mövzunu əhatə edir. Bunlardan ilk olaraq yumşaq bacarıqlar dedikdə nə nəzərdə tutulur və yumşaq bacarıqlar hansılardır və müasir dövrdə yumşaq bacarıqlar üçün nə etmək lazımdır? Yəni bu nə qədər önəmlidir? Bu bacarıqların insanlarda formalaşdırılması və yumşaq bacarıqları inkişaf etmək üçün hansı üsul və vasitələrdən istifadə etməliyik, bunları həmin modulun daxilində müzakirə edəcəyik. Soft skills və hard skills olaraq biz bunu ayırd edirik. Yəni bacarıqları yumşaq bacarıqlar və sərt bacarıqlar olaraq ikiyə bölürük. Soft skills dediyimiz zaman bu bacarıqlar həyati problemləri həll etməyə yönəlmiş bacarıqlardır. Hard skills isə bizim texniki bacarıqlarımızdır, hansı ki, müəyyən peşə fəaliyyətinin həyata keçirilməsi üçün lazımlı bacarıqlar. Və bugün əsasən yumşaq bacarıqları biz müzakirə edəcəyik. Hard skills və soft skills biz dedik. Əslində, LinkedIn platformasının da apardığı tədqiqatlara əsasən bir çox iş yeri və təşkilatlar var. Daha çox yumşaq bacarıqları inkişaf etmiş şəxsləri işə götürməyə çalışır və hal-hazırda yumşaq bacarıqları inkişaf etmiş şəxslər daha ümumdə tələb olunur. Çünki həmin şəxslərin şəxsiyyətlər arası bacarıqları yaxşı inkişaf etməlidir. Qrupla, komanda ilə işləmək bacarığı yaxşı olmaq, kommunikasiya bacarıqları üstünlük təşkil etməlidir. Yəni, yaxşı inkişaf etmiş olmalıdır. Hard skills, deməli, bu əslində peşə bacarıqlardır və peşəni mütəxəssis olaraq yəni, həyata keçirmək istəyirsinizsə, bu bacarıqlara malik olmaq mütləqdir. Amma soft skills, yəni yumşaq bacarıqlar, bu isə insanın özündə müəyyən zamanla, müəyyən bəlkə kurslarla, təlimlərlə inkişaf etdirdiyi bacarıqlardır. Yəni, hard skills əslində vacibdir, olmalıdır. Amma soft skills isə, yəni yumşaq bacarıqlar formalaşdırılır. Və bunu formalaşdırmanın, yəni bu bacarıqları üç qrupa ayırd etmək olar. Şəxsi bacarıqlar, kommunikasiya bacarıqları və sistem bacarıqları. Şəxsi bacarıqlar dərk etmə, emosional zəka, refleksiya bacarıqlarını biz nəzərdə tuta bilərik. Kommunikasiya bacarıqları ünsiyyətə olmaq nəzərdə tutulur. Sistem bacarıqları isə strateji, sistemli və yaradıcı düşünmə bacarıqları bunlara misal göstərilə bilər. Öyrənənlərə niyə yumşaq bacarıqları öyrətmək lazımdır? Çünki yumşaq bacarıqlar hal-hazırda əmək bazarının əsas tələblərinin biridir. Yəni, əmək bazarı tələbi olunan mütəxəssislər bu bacarıqlara malik olan şəxslərdir. Və bunlardan əlavə onlar öyrənənləri adımladıqları yolda fərqləndirir digər insanlardan, digər şəxslərdən. Onların işə götürülmə şansını artırır. Onlarda diqqət, empatiya və bu kimi xüsusiyyətləri inkişaf etdirir və hansı ki, bu xüsusiyyətlər daha çətin formalaşdırılır. Yəni, siz müəyyən ixtisası öyrənə bilərsiniz, amma insanlarda kommunikasiya bacarığı, bir kütlə qarşısına çıxış etmək bacarığı bu artıq müəyyən təlimlərlə və yaxud da təcrübə zamanı müəyyən iş prosesində və yaxud da həyat prosesində, yəni həyat yaşayış zamanı qazanan bacarıqlardır. Və problem həll etmə, da problem solving, yəni bu da vacib bacarıqların biridir və sizin hər hansı bir situasiyada, konfliktdə və yaxud da ki, hər hansı bir problemlə qarşılaşdığınızda bu problemi hansı tezlikdə həll edə bildiyiniz və yaxud da nə qədər effekt həll edə bildiyinizlə əlaqədardır. Və problemin kökünə varmaq, onun mənbəyini təyin etmək və sonra isə bu problemi həll etmək üçün müəyyən alternativ yollar təklif etmək, bu problem həll etmənin əsas komponentlərindəndir. Kreativlik və yaxud da yaradıcı düşüncə. Şagirdlər, gənclər, yeni etmələr bu xüsusiyyətləri özlərindən inkişaf etdirməlidir. Çünki yaradıcı düşüncə, tənqid düşüncə onların gələcəkdə əmək bazarına hazırlar. Xüsusilə də dizayn sahəsi üzrə və yaxud da incəsənət sahəsi üzrə davam etmək istəyən insanlarda. Əslində, kreativlik bütün sahələrdə vacibdir və şəxsin əmək bazarında daha fərqli olmağına, onun daha çox
tələb olunan işçi olmağına kömək edən xüsusiyyətlərdən biridir. Və maraq təxəyyül yeniliyə təkan verir və onların yenilikçi olmağı, təxəyyülünün inkişaf etməyi və bu xüsusiyyətdə, yəni onun kreativliyinin, həmçində kreativliyi də əslində problem həll etmə bir-biri ilə çox əlaqədardır. Yəni, nə qədər şəxs kreativ olsa, problemləri həll etməkdə də o qədər uğurlu ola biləcək. Kommunikasiya, ünsiyyət bacarığı. Biz dedik ki, şəxslər özlərində şəxslər arasının ünsiyyəti, münasibəti inkişaf etdirməyi bacarmalıdır və kommunikasiya bu şəxsin həm ilk öncə insan yəni özü ilə danışarkən müəyyən müsbət yəni tonda danışmalıdır, özünü çox kritik, yəni tənqid etməməlidir və həmçinin bu, onun özünə inamının formalaşmasına gətirib çıxacaq və digər insanların, yəni kommunikasiyasına, yəni insanlar arası, şəxsiyyət arası kommunikasiyadan söhbət gedirsə də, bu zaman özünün digər insanlara necə təqdim etməsi və yaxud da əlində hər hansı bir məhsul varsa iş bazarında, bu məhsulu digər insanlara necə təqdim etməsi və yaxud da hər hansı gördüyü işin insanlara, digər mütəxəssislərə, iş verən insan, işə götürən insanlara necə təsir edə bilməsi, təsirli çıxış etməsi, bunlar hamısı onun kommunikasiya bacarıqlarının asılıdır və müəyyən kütlə qarşısında çıxış edə bilmək, təqdim edə bilmək, özünü və yaxud da gördüyün işi, bu da kommunikasiyanın əsas komponentlərindən biridir və necə inkişaf etdirilə bilər? Daha çox mütəxəssislər ayna qarşısında danışmağı və yaxud ki, beynində, zihnində təxəyyül olaraq düşünməyi ki, yəni siz kütlə qarşısına çıxış edirsiniz. Bunları yəni tətbiq edə bilmək sizin kommunikasiya və yaxud da kütlə qarşısına çıxış bacarıqlarınızı inkişaf etdirə bilər. Vaxt idarə edə bilmək, management və yaxud da vaxtın idarə olunması bu da vacib xüsusiyyətlərindir. Çünki biz indiki dövrdə, müasir dövrdə daha çox rəqabətliyin artması ilə əlaqədar daha çox təlimlərdə iştirak etməyə çalışırıq, daha çox və yaxud da daha yüksək maaşlı, daha uyğun iş saatı olan yerlərə müraciət edir və bu kimi, bu proseslərdə vaxtın idarə olunması, özünün inkişaf prosesində hansı təlimlərə, hansı seminarlara, workshoplara nə qədər vaxtın ayrılması, həyatda, həyat iş balansının, deməli, şəxsi həyat iş balansının təmin olması, yəni həm özünüzə, şəxsi sağlamlığınıza, mental sağlığınıza və işinizə nə qədər vaxtın ayrılmağının, yəni bunun balansının qurulması, bu hamısı vaxtın idarə olmasına asılıdır. Vaxtı idarə etmək üçün bir neçə, məsələn, müəyyən əplər var ki, istifadə olunur. Siz bəlkə də bundan istifadə edə bilərsiniz. Ən çox da, məsələn, Google Calendar-da istifadə etmək olur. Orada artıq sizin gedəcəyiniz yerlər, görəcəyiniz işlər, bunları qeyd edə bilərsiniz və bunlar sizin vaxtınızı idarə etməyinizə daha çox kömək edəcək və daha effektiv işləməyinizə səbəb olacaq. Stresin idarə olunması. Hər hansı bir konflikt problemlə rastlaşarkən stresinizi idarə etmək, emosional olaraq daha yumuşaq cavab verməyə çalışmaq, etika qaydalarına riayət etmək, bunlar vacib proseslərdir. Çünki iş mühitində konflikt yaşana bilər və yaxud da hər hansı problem yarana bilər, iş yükü artıq ola bilər. Çünki indiki dövrdə yəni, bəzən olur ki, iş saatı yəni, sırf işdə olduğunuzdan ibarət olunur, evdə də müəyyən qədər işləyə bilirsiniz. Və bu müəyyən qədər iş yükünün artmağı stresə səbəb ola bilər və yaxud da şagirdlərdə dərs yükünün artmağı. Yəni, bunlar stresə səbəb ola bilər və yaxud da ki, hər hansı bir ətrafda baş verən mənfi hadisələr. Və bu zaman siz stresin idarə olmasını, bu xüsusiyyəti, bu bacarığı inkişaf etdirməlisiniz. Stresin idarə olması da ancaq streslə rastlaşan zaman, yəni bu proses baş verən zaman həyata keçirilə bilər. Və komanda ilə çalışmaq bu da vacib bacarıqlardandır. Çünki hal-hazırda bir çox şirkətlər, yəni bu bacarığı inkişaf etmiş şəxsləri işə götürməyə çalışır ki, komandada müsbət ağır olsun, pozitiv
mühit yaransın və hər hansı bir, məsələn, iş yoldaşı ilə toksik bir münasibətdə olmaq və ya da rəhbərliyi ilə problemlərin yaşanmaq təbii ki, işçiyə də mənfi təsir göstərə bilir. Bunun üçün də, yəni, komanda ilə çalışmaq və komandada müsbət ruh yaratmaq və yeri gəlsə liderliyi edə bilmək və yaxud da komandada işləyərkən əməkdaşlıq bacarıqlarının inkişaf etdirilməsi bunlar çox vacib məsələlərdir. Çünki siz komandada işləmək bacarığınızla işin həyata keçirilməni daha da daha az vaxtda, daha çox iş həyata keçirə bilərsiniz, daha səmərəli işləyə bilərsiniz. Və bu komandada komandanın işi müsbət alınarsa və ya da uğurlara deməli səbəb olarsa, uğurun qazanmasına səbəb olarsa, bu həm sizin, həm şirkətin və ya da çalışdığınız müəssisənin təbii ki uğuru olacaq və hamısı bunun komandada çalışmaq bacarığından qaynaqlanır. Və öyrənənlərə yumşaq bacarığının öyrədilməsi yolları bu şagirdlərə ilk olaraq necə öyrədilə bilər, yəni məktəb vaxtlarına necə öyrədilə bilər, onlar bitki yetişdirə bilər. Məsələn, müəyyən bitkilərin toxumlarını məktəbə gətirə bilərlər və dipçəklərdə onları yetişdirə bilərlər. Və bu sırf bitki yetişdirməklə əlaqədar deyil, onlar həmçinin o yetişmə prosesini, böyümə, inkişaf etmə prosesini qeydə ala bilərlər. Yəni, şəkil olaraq onun şəklini çəkə bilərlər və yaxud da ki, qeydlər apara bilərlər. Sonra, yəni, daha hansı şəraitin təmin edilməsi lazımdır bu bitkinin inkişafı üçün. Yəni, bunlar təmin oluna bilər. Və bitkiyə göstərilən qayğı şagirdlərdə, uşaqlarda, həmçinin onlar özünə inam, məsuliyyət, deməli, məsuliyyətin formalaşmağı, özünə məsuliyyət götürməyi, bunları formalaşdıracaq. Həmçində onlar ola bilsin ki, müəyyən yumşaq bacarıqları özlərində inkişaf etdirə bilərlər. Yəni, bu zaman deməli, bitkini yetişdirmək onun qarşısında, yəni bu məsuliyyət onların müsbət şəkildə yumşaq bacarıqlarının inkişafına səbəb ola bilər və onlarda sinif və sinifdə istifadə olunan təlim üsulları ilə bağlı rəy bilmək imkanı yaratmaq lazımdır və yəni dərs zamanı və yaxud da hər hansı bir proses zamanı, görülən iş zamanı və yaxud da görülən işdən sonra onların rəy bildirməyinə şərait yaratmaq lazımdır. Çünki onlar bu zaman fikrini ifadə edə bilir. Doğru, yanlış, fərq etməz. Əsas odur ki, yəni fikrini doğru olaraq ifadə edə bilsin, qarşısındakini incitmədən, etika qaydalarına uyğun olaraq, digər şagirdləri incitmədən, konfliktə səbəb olmadan, normal yollarla yəni müzakirə etməyi bacarmalıdır, öyrənməlidir və rəy bildirməyi. Və əgər ağıllı bir, maraqlı bir fikir bildirirsə də bunu qiymətləndirmək lazımdır. Yəni, müəyyən bəlkə tərifləyici sözlər ola bilər və bu zaman bu şagirdə müsbət təsir edilər. Lakin bu sözlərdə, yəni tərifləməkdən hədəfə istifadə etmək lazımdır. Yalnız şagird, dediyim kimi, müsbət bir rəy bildirdikdə və yaxud da həqiqətən gözəl bir fikir, yaradı bir fikir ifadə etdikdə və yaxud da maraqlı bir fikir ifadə etdikdə bu zaman siz onun bu fikrini, bu yanaşmasını qiymətləndirə bilərsiniz. Qeyd götürən bacarığı siz bir şagirdə tapşıra bilərsiniz, yəni görüş protokolu və MOM, bu o deməkdir ki, bir şagirdə tapşırırsınız ki, müəyyən yəni, prosesləri qeyd etsin özündə, gün ərzində başlayan prosesləri qeyd ola bilir. Jurnal girişi, yəni şagirdlər prosesdə öz həyatlarında başlayan bu hadisələri jurnalda, öz şəxsi jurnallarında qeyd edə bilər. Və düşün gündəliyi, dərs zamanı yaranan hər hansı sualları və yaxud da fikirləri olarsa, həmin deməli, qeyd dəftərinə bu qeyd oluna bilər. Və qeyd götürmə bacarığı əslində çox vacibdir və hal-hazırda öyrənilən deməli, bacarıqlardan biridir. Və mən bunu bildirmək istəyirəm ki, Harvard Universitetində tədqiqat aparılmışdır. Tələbələrin bir hissəsi kompüterdə deməli, qeyd aparmışdır. Digər hissəsi isə dəftərdən və kağızdan istifadə edərək onlar qeydlərini aparmışdır. Kağız üzərində aparılan qeydlər daha çox yadda qalmışdır, nəinki kompüterdə yazılan qeydlər. Çünki şagird əli ilə yazarkən onun həm yəni, əl yaddaşı, göz yaddaşı, bunların hamısı artıq onda formalaşmış olur və şagird yazaraq
yəni əli ilə yazaraq onu hiss edərək o məlumatı daha çox mənimsəyir, nəinki kompüterdə qeyd etdiyi məlumatları. Və rəy vermələrini təmin etmək, onları mükafatlandırmaq lazımdır. Və bildirdiyim ki, müsbət rəylər olduqda və yaxud da ağlı maraqlı fikirlər ifadə olunduqda bunlar mükafatlandırılmalıdır və tərifləyici sözlərdən istifadə oluna bilər. Öyrənmə və qiymətləndirmə. Qiymətləndirmə bildiyimiz kimi rəsmi gündəlik qiymətləndirmələr ola bilər. Şagirdlərin, deməli, onlara qoyulan tələblərin yerinə yetirilməsi ilə əlaqədar qiymətləndirmələr həyata keçirə bilərik və yaxud da rəsmi olaraq jurnalda yazılan qiymətləndirmələr. Halbuki biz bunu adlandırdıq ki, diaqnostik, deməli, formativ qiymətləndirmələr həyata keçirə bilər. Onların, deməli, tələbə şagirdlərin yoldaşları ilə və yaxud da tələbələrin tələbə yoldaşları ilə olan, deməli, başqaları ilə müzakirəsi və qiymətləndirmə zamanı nəzakətli olmağı bu xüsusiyyətləri formalaşdırmaq lazımdır. Çünki bildirdiyimiz kimi digər şəxsin fikrinə hörmətlə yanaşmalıdır, etika qaydalarına riayət etməlidir və bu hörmətlə yanaşmaq üçün onun da hörmət qazanmağını səbəb olacaq. Yəni, o da fikir ifadə edərkən digər şəxslər hörmətlə sakit deyəcəklər. Yəni, bu xüsusiyyətləri şagirdə formalaşdırmaq lazımdır. Diqqətiniz üçün təşəkkürlər.